Mayın 10-da Bakının Füzuli küçəsi ilə Mirzə Əliyev küçəsi arasında inşa edilən yeraltı avtomobil dayanacağının üstündəki istirahət park kompleksi açılış olub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri açılış mərasimində iştirak ediblər. Bakı şəhər icra hakimətinin başçısı Hacıbəy Əbduləbov dövlətimizin başçısının diqqətinin çatdırıb ki, yeni salınan bu kompleks şəhər ictisindən böyük parkdır. Bildirilib ki, 7 hektar ərazisə olan parkın 29000 kvadratmetrlik sahəsində granit plitə döşənib Park kompleksinin 6000 kvadratmetrlik sahəsinə asfalt örtük salınıb. Kompleksin 35000 kvadratmetrlik yerazisi yaşıllaşdırılıb. Bildirilib ki, parkda ən müasir tələblərə cavab verən 5 fəvvarə inşa olunub. Prezident Əliyev parkda yaradılan şəraitdən razılığını bildirib.